Salam əziz izləyicilər və fikirli kanal takipçiləri. Bugün sizlərin qarşısında yenə möhtəşəm bir videolar qarşınızdayım. Bugün sizlərə PlayStation 3 joystickini necə kompüterimizə bağlayırıq və necə oyun oynamaq olar onu göstərəcəm. Qeyd edim ki, bizə bir ədəd PlayStation'ın USB kabeli, yəni zaryadka yığmaq üçün kabeli və bir ədəd isə PlayStation 3 pultu. Fərqi yoxdur, ikisini də qoşa bilərsiniz. Mən sadəcə burada bir dənəsini göstərəcəm və PlayStation 3'ün pultunu qoşduqdan sonra sizə daha sonra bununla necə oyun oynamaq və canlı oyun oynayaraq sizə bunu göstərəcəm. Gəlin söhbəti uzatmadan bunu necə etmək olar buna göstərək sizə. Dostlar, kompüterimizi keçmədən öncə ilk öncə kabelimizi kompüterimizin hər hansısa bir USB kabelimizi, yəni PlayStation 3'ümüzün pultunun USB kabelini kompüterimizin hər hansısa bir USB portuna daxil edirik. Daha sonra PlayStation 3'ün joystickinə bu USB portunu daxil edirik. Baxın bu şəkildə. Etdikdən sonra gördüyünüz kimi baxın bu şəkildə işıqları yanıb sönür. Yəni bu deməkdir ki, zaryadka yığır. Daha sonra kompüterimizə gəlin keçək və bunu necə daxil edirik, yəni necə proqramdan yükləyirik, qoşuruq, necə onu sizlərə göstərək. Keçirik kompüterimizə. Dostlar, kompüterimizə keçdikdən sonra baxın bu şəkildə bizim fayllarımız var. Bu faylların linkini də videonun altına yerləşdirəcəm. Pulsuz bir şəkildə siz oradan yükləyə bilərsiniz. Daxil oluruq PCUs controller papkasına. Daha sonra burada SVC server papkası var. Ona bir kere daxil oluruq. Daxil olduqdan sonra burada bin papkası var. Bin papkasına daxil olduqdan sonra baxın burada gördüyünüz gibi SZP driver var. Buna iki kere klik edirsiniz. Üzr istəyirəm. Sağ klik edirsiniz. Sağ klik etdikdən sonra yönetici olaraq çalışdır bölməsi var. Yönetici olaraq çalışdır dedikdən sonra buna tamam deyirsiniz. Tamam dedikdən sonra baxın bu şəkildə ekran gəlir. Buradakı Bluetooth driver olan bölmənin klikini qalxızırsınız və daha sonra force install bölməsi var. Buna quş işarəsi qoyduqdan sonra install deyirsiniz. Install dedikdən sonra burada gözləyirik bu proqramın driverin yüklənməsini gözləyirik. Bu şəkildə install successful yazılandan sonra baxın bu şəkildə sizdə olacaq. Artıq kompüterimizə bu driver yüklənmiş olur. Sonra daha sonra buradan exit deyərək çıxış eləyə bilərik. Çıxış etdikdən sonra yenə arxa tərəfə gəlirik. Baxın bu şəkildə papkamızın ən başına gəlirik. Yenə PCUs controller bölməsinə daxil olursunuz və burada ikinci sırada gördüyünüz kimi Xbox 360 controller var. Yəni driver var. Buna daxil olursunuz. Daxil olduqdan sonra burada baxın, sizin kompüteriniz hansı Windows işlətim əməliyyat sistemidirsə, ona uyğun olanı seçməlisiniz. Burada narahat olmayın, Windows 10 istifadəçiləri də bundan istifadə edirlər. Əgər burada bir problem yaşanarsa Windows 10 istifadəçilərində, ona uyğun da bu driverin linkini də videonun altına yerləşdirəcəm. Siz oradan klik edərək yenə bunu yükləyə bilərsiniz. Məndə Windows 7 olduğu üçün, misal üçün bu papkaya daxil oluram və daha sonra burada Xbox 360 olan proqram təminatının üzərində iki kere klik edirəm. Klik etdikdən sonra burada yenə yes deyirəm. Yes dedikdən sonra buradakı quş işarəsini bura klik edirsiniz və iləri deyirsiniz. İləri dedikdən sonra bu proqram artıq kompüterimizə yüklənməsini gözləyirik. Qeyd edim ki, bu proqram kompüterimizə yükləndikdən sonra kompüterimizə restart verməliyik. Restart verdikdən sonra artıq biz PlayStation 3 joystickimizi istifadə edə bilərik. Və bunu da sizlərə canlı oyun oynayaraq necə istifadə etmək olar. Yəni adi PlayStation-dəki kimidir dostlar. Yəni heç bir dəyişikliyi yoxdur. Baxın gördüyünüz kimi bu şəkildə bir bölmə gəlir və finish dedikdən sonra artıq kompüterimizə restart verə bilərik. Mən indi isə kompüterimi restart verim. Daha sonra bunu oyun oynayaraq sizə bunu göstərək, görək necə olur. Dostlar, kompüterimizə aktiv etdikdən sonra indi sizə bunu oyun oynamağı göstərim. Baxın, joystickimizi bu şəkildə kompüterimə qoyuram. Yəni bu şəkildə qoyuram və oyuna daxil olduqda baxın belə bir şey göstərəcəm sizə. Bu PES 2013'ü oynamağı göstərim. Fərqli bu oyunlarda bu ehtiyac olmaya bilər. Sadəcə bunda başdan göstərim. Yəni bu oyunu oynamaq istəyən dostlarımız ola bilər.
Burada dosya konumunu açırıq. Baxın, burada gördüyünüz kimi setting bölməsi var. Bu setting bölməsinə daxil olduqdan sonra belə bir pəncərə açılır. Burada gördüyünüz kimi kontrol bölməsi var. Sizdə əgər bu şəkildədirsə, bunu ikinci seçənəkdəki Xbox 360 yazılan, yəni bayaq qurduğumuz kompüter proqramımızdır bu. Bunu açdıqda baxın, gördüyünüz kimi mən burada joystickimizdə hansı düyməni basıramsa, yəni analoqda baxın hərəkət elətdirirəm. Gördüyünüz kimi işıqlar yanır. Bu deməkdir ki, yəni joystickimiz PlayStation 3 joystickimiz problemsiz bir şəkildə kompüterimizdə işləyir. Gəlin indi isə PES 2013-cü daxil olaq. Daxil olaq. Baxaq görək necə funksiya işləyir, yəni necə işləyir. Daxil oluram PES 2013-ümə. Baxın, joystickimi də biraz bu şəkildə qoyum, siz rahat görəsiniz deyə. Dostlar, videomu bəyənirsinizsə, xahiş edirəm kommentlər bölməsinə yazın. Yəni bu sizdə də olmursa və yaxud da hansısa bir problem çıxanda kommentlər bölməsinə yazın. Mən narahat olmayın, hamıya cavab verirəm. Əlimdən gəldikcə hamıya kömək edirəm. Yəni bəyənirsinizsə sadəcə videoya abunə olun ki, yəni videolarımıza dəstək olan hər kəsə təşəkkür edirəm. Baxın, bu şəkildə gördüyünüz kimi X düyməsini basdıqda baxın, oyunun içərisinə daxil oluram. Baxın, bu şəkildə gördüyünüz kimi. Yəni bu evdə oynamaq istəyən və yaxud da PlayStation olmayıb əlində belə bir pult olmaq istəyən, indi isə belə pultlar çox da baha olmur. Yəni istəsəz bu orijinal olmaya da bilər, fərqi yoxdur. Hətta 2 nəfər evdə oynamaq istəyəndə bunu ikinci pultda yəni qoşmaq olur buna. Qeyd edim ki, bunu kabelsiz də qoşmaq olur. Sadəcə kabelsiz necə olur? Yaymaq üçün ekranda indi göstərəcəm, belə bir USB flash karta oxşayan bir şey var. Onu qoşduqda da belə kabelsiz oynaya bilirsiniz. Sadəcə kabellə də, yəni uzun bir belə kabeliniz varsa, yəni bununla da oynaya bilərsiniz. Çox da problem yaratmaz. İndi isə tezbazar bir dənə oyuna daxil olaq. Baxın, bu şəkildə. Bir də hələ belə bir komanda seçirəm. Burada misal üçün çox uzatmayın, bir dənə komanda seçirim. Burada hansısa bir komanda seçib oyuna başlayıram. Bax, mən buradan basdıqda, yəni burada real bir şəkildə sizə göstərirəm. Yəni mən bu oyunu da göstərdim. Yəni fərqli bir oyunda oynaya bilərsiniz. Bu GTA 5 də ola bilər. Misal üçün kompüteriniz yaxşıdırsa, indi Mortal Kombat fərqi yoxdur. Hansısa bir oyun da ola bilər. Baxın, bu şəkildə. İndi mən tək əllə deyə oynaya bilmirəm. Burada sizə baxın, bu şəkildə göstərirəm. Baxın. Yəni analogla da hərəkətlətdirə bilərsiniz. Buradan start düyməsinə basıb buradan analoqa da keçirdə bilərsiniz. Misal üçün siz burada göstərək control setting. Baxın, bu şəkildə də buradan analoqa da keçirdə bilərsiniz. Dostlar, videomuz bu qədər idi. Videomuzu bəyəndinizsə, xahiş edirəm kanalıma yenə abunə olun və bəyənin ki, maksimum insanlar bu videodan faydalansın. Qeyd edim ki, PlayStation ilə bağlı bizim kanalımızda kifayət qədər video var. O videoların linkini videomuzun aşağısında linklərini əlavə etdim. İstər Azərbaycanda PlayStation 4 oyunu almaq olsun, istər korsan oyun və orijinal oyunların fərqi olsun. Bunlar haqqında kifayət qədər bizim videolarımız var. Siz onlardan da faydalana bilərsiniz.